Məktəbin, yəni fasad hissəsi, yəni gördüyünüz kimi əl gezdiriblər, yəni ön plandadır deyə, göz qabağındadır. Xudatda Kərim Məhrəmovun adını daşıyan 3 nömrəli məktəb məşhur çölü bəzək, içi təzək el misalını xatırladır. Belə ki, məktəbin fasad hissəsi təmir olunsa da, arxası bərbad gündədir. Xudat sakini Kanal 13-ün WhatsApp nömrəsinə məktəbin son durumu ilə bağlı video göndərib. Bir də siniflərdə dərs getdiyinə görə, yəni sinif otaqlarını çəkə bilmirəm. Zəngdə çalışaram ki, sinifi də çəkim, sizə göstərim. Yəni ayaq yolusu yığışdırılmır, heç yığışdırılmır, antisanitariyadır. Dəhşətli dərəcədə ifuniyyət var. Bir də yanında zibilliyi var. Bufet fəaliyyəti də ki, yəni göstərilən bufet. Mənşəyi bilinməyən mallardan istifadə olunur. Sroku keçmiş mallardan istifadə olunur satışda. Məktəbin arxa tərəfi, yəni gördüyümüz kimi, dağılmış vəziyyətdədir, dağılmış formadadır. Heç siniflərin bəzilərinin şüşələri yoxdur. Yəni, baxın, nə vəziyyətdədir bunun arxa hissəsi. Bufeti, yəni, məktəbin bufeti. Bu gördüyünüz bufetdir. O da antisanitariya vəziyyətindədir. Siniflərdə odun peçi istifadə olunur. Sinifləri gördüyünüz kimi bu qaydadadır, bu formada. Yəni kotelnisi ola-ola tam istiliyi vermədiklərinə görə siniflər məcburdur ki, odun peçindən istifadə etməsin. Yəni hal-hazırda gördüyünüz kimi də odun peçi var. Çox təhlükəli vəziyyətdədir ki, taxtadan hazırlanıb dam hissəsi. Deyən, ələlik keçmə, buraları mən çəkim göndərim. Üfunət iyidir, dayanmaq olmur. Antisanitariya dayaq yolunda, 3 nömrəli Xudat məktəbidir. Zibilxana düz siniflər yanda açıq formadadır.